fövqəladə vəziyyət elan edildi. Ümumdünya Səhiyyə Təşkilatının sədri qərar verdi. Ümumdünya Səhiyyə Təşkilatının baş direktoru Tedros Ghebreyesus Kongo Demokratik Respublikasında və Afrikanın getdikcə artan ölkələrində Mpox xəstəliyinin artmasının beynəlxalq səhiyyə qaydalarına uyğun olaraq beynəlxalq narahatlıq doğuran ictimai sağlamlıq fövqəladə vəziyyətini təşkil etdiyini müəyyən edib. Baş direktor komitənin iclasını hesabatını bölüşəcək və komitənin məsləhəti əsasında ölkələrə müvəqqəti tövsiyələr verəcək. Beynəlxalq narahatlıq doğuran ictimai səhiyyə fövqəladə halı elan edərkən Dr. Tedros deyib ki, yeni meymun çiçəyi dalğasının yayılması ciddi narahatlığa əsas verir. Mpox 10 ildən artıqdır ki, qeydə alınıb və bu müddət ərzində hər il bildirilən halların sayı durmadan artır. Keçən il bildirilən hallar əhəmiyyətli dərəcədə artdı və artıq bu il indiyədək bildirilmiş halların sayı keçən ilki 15600-dən çox hadisə və 537 ölümlə nəticələnib. Dərhal genişlənməyə imkan verməmək üçün Ümumdünya Səhiyyə Təşkilatının fövqəladə hallar üçün nəzərdə tutulan fondundan 145 milyon ABŞ dolları ayrılıb və yaxın günlərdə daha çox vəsait tələb olunacağı bildirilib.